Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin nəzəriyyə müəllimi Zülfiyə İsmailova. Bugünkü dərsimiz 6-cı sinif şagirdləri üçün musiqi ədəbiyyatı dərsidir. Salam uşaqlar. Salam müəllimə. Salam müəllimə. Bugün musiqi ədəbiyyatı dərsimizdir. Bəli mən. Hansı tapşırığı vermişdik və? Bir də rus bəstəkar. Kurs Rus musiqi ədəbiyyatına. Nikola Andreyeviç Rimski-Korsakov. Bəli, hazırsınız uşaqlar? Bəli, müəllimə. Bəli, müəllimə. Kim danışar? Dərsimizdə kim danışar? Danış Ayşə. Azərbaycan bəstəkarı Cəmilə Cahangirov. Görkəmli Azərbaycan bəstəkarı Cahangir Şəkəs doğru Cahangirov 1921-ci ildə Bakı şəhərinin yaxınlığındakı Rəxanı şəhərində anadan olmuşdur. Onun atası isə neft qədərində işləyirdir. Uşaq yaşlarından Cahangir Cahangirovla teatr və musiqi həvəsi var idi. Və o 7 illik məktəbi bitirir, teatr kollecinə daxil olur və o 1937-ci ildə isə musiqi məktəbində öz təhsilini davam etdirir. 1940-cı ildə o, Azərbaycan Dövlət Konservatoriyasının xalq musiqi şöbəsinə daxil olmuşdur. Burada Cahangir Cahangirov çətin maliyyəsini çözmək üçün bir çox bəstəkarlarə tanış olmuşdur, bir böyük bəstəkarlarə tanış olmuşdur. Onun 416-cı diviziyası isə bu dövrdə yaranmışdır. O, 1945-ci ildə Cahangir Cahangirov Konservatoriya Nəzəriyyə Şöbəsinə daxil olur. Onun Nizaminin 8 illiyinə həsr edilmiş Gür Cəmalının Vətən Qızları, Bahar Yusun, Pedofaya tamaşalarına yazdığı, komediyanı yazdığı tamaşalar musiqiləri isə onun tələbələk dövrlərinə aid edilir. Cahangir Cahangirov 1992-ci ildə vəfat edir. Əsas əsərləri hansıları oldu Ayşə? Vətən Qızları, Bahar Yusun, 416-cı diviziyası, Mənsun Ahnesi, Bahar Şeytası. Məlimə, Füzuli kantadasını danışam. Bəli, danış. Fatma, danış. Baş üstə məlim. Füzuli kantatası bu janrda yazılmış Azərbaycanda ən gözəl nümunə hesab etmək olar. Bu əsərdə bəstəkar musiqi vasitəsilə dinləyicilərə bir çox öz əhval ruhiyyəsini çatdırmağa başlamışdır. Bu əsər 3 hissədən ibarət olmuşdur. Birinci hissə şən lirik əhval ruhiyyədən ibarətdir. Burada bəstəkar öz hisslərini, duyğularını ifaçılara çatdırmışdır. İkinci hissə isə məni candan usandırdı qəzəlindən bir parça ilə əlaqədardır. Üçüncü hissə isə burada məhəbbət ilə bağlıdır. Burada bəstəkar həyat dolu olmağı, mərd olmağı oxuculara çatdırmağa çalışmışdır. Və bu əsərin kodası isə şair Rızanın Füzuliyə həsr etdiyi, Füzuliyə həsr etdiyi şeir ilə bağlı olmuşdur. Aha, düzdür. Yaxşı, bəs kurs musiqi ədəbiyyatından nə vermişdin? Mehriban. Hansı bəstəkar idi? Adını denə. Rimski-Korsakov. Nikolay Andreyeviç Rimski-Korsakov. Rimski-Korsakovun Qarqız operası Gülkəmli Rus dramaturgu Ostoyevskinin ilim adlı nağıl əsərində yazılmışdır. Bu əsər Korsakovun ən sevimli əsərlərindən biridir. Bu əsər 1880-ci il ayında yazılmışdır. 1881-ci il axırlarında ilin opera tamamlandı və 1882-ci ildə tamaşaya qoyuldu. Bu əsər Ostrovski tərəfindən də böyük şəhbətlə qarşılandı. Bu əsərdə
Belirleyiler təbiət qanunlarıyla qanunlarla sülh ve karşılıklı anlaşmada yaşayarak onların hayat tərzini təsdiq olunur. Burada Şaxta ilə Baharın 15 il bundan əvvəl Şaxta ilə Baharın dünyaya göz atmış qarqızı var idi. Bu əsərdə qarqız nəzə soyuq görünsə də onun musiqi vasitəsilə onun qəlbini olan dərslərimizi təkrar eləyin uşaqlar. Gələn dərs o dərslərdə sizə sorğu-sual edəcəm. Yaxşı mı? Bəli, müəllim. Bəli. Bütün bəstəkarlarının həyatını, əsərlərini, hansı əsərləri var, neçənci ildə anadan olub, vəfat edib, bunların hamısını əzbər bilin. Gələn dərs dərsimizdə bu dərslərdə sizdən sorğu-sualına soruşacağam. Başla müəllimə. Yaxşı, oldu. Sağ olun. Bugünkü dərsimiz bu qədər. Sağ olun müəllimə. Sağ olun.